Tarih 76 sayılı test tapşırığı. 15. yüzyılın sonlarında Ağqoyunlu dövlətinin zəifləməsinin səbəbləri. 1. Uzun Həsəndən sonra hakimiyyətə qüdrətli bir hökmdarın gəlməməsi. Bu, doğru cavabdır. 2. Hakimiyyət uğrunda gedən mübarizələr. Bu da doğru cavabdır. 3. Səfəvilər dövlətinin hücumuna məruz qalması. Bu, yanlış cavabdır. 15. yüzyılın sonlarında Səfəvilər dövləti mövcud deyildi. 4. Şirvanşahlar dövləti ilə mübarizə aparması. Ağqoyunlu dövləti Şirvanşahlar dövləti ilə mübarizə aparmamış, əksinə onlarla müttəfiq olmuşdu. 76 sayılı test tapşırığının doğru cavabı D bəndidir. Tarix 77 sayılı test tapşırığı. Səfəvilər dövlətinin xarici siyasətinə uyğun doğru cavabı müəyyən etmək tələb olunur. Bu test tapşırığının doğru cavabı A bəndidir. Bir çox şərq ölkələrinin fəth edilməsi. Yanlış cavabları nəzər salaq. B bəndi, Təbriz kitabxanasının zənginləşdirilməsi. C bəndi, ticarət və sənətkarlığın ölkədə inkişafı. Y bəndi, Azərbaycan dilinin dövlət dilinə çevrilməsi. Hər üç bənd Səfəvilər dövlətinin daxili siyasətinə aiddir. D bəndi, Nadir Şaha qarşı mübarizə aparılması. Səfəvilər dövləti Nadir Şahla eyni dövrdə olmadığı üçün belə bir mübarizədən söhbət gedə bilməz. 77 sayılı test tapşırığının doğru cavabı A bəndidir. Tarix 78 sayılı test tapşırığı. Paytaxt şəhərlərdən biriydi, Şeyx Səfi tərəfindən kitabxana qurulmuşdu, 19-cu yüzyılın 20-ci illərində Rusiya işğalına məruz qalmışdı. Göstərilənlərin aid olduğu şəhər, doğru cavab B bəndi Ərdəbil şəhəri. Test tapşırığında verilmiş olan bütün şəhərlər 19-cu yüzyılın 20-ci illərində Rusiya işğalına məruz qalmışdı. Və test tapşırığında verilmiş bütün şəhərlər ayrı-ayrı dövrlərdə müxtəlif dövlətlərin paytaxt şəhərləri olmuşdu. Lakin Şeyx Səfi tərəfindən kitabxananın qurulması yalnız Ərdəbil şəhərinə aiddir. 78 sayılı test tapşırığının doğru cavabı B bəndidir. Tarix 79 sayılı test tapşırığı. Azərbaycanın 12-ci və 16-cı yüzyıllık tarixlərinə aid oxşarlıq. A bəndi. Şimal torpaqlarında yeni bir dövlətin əsasının qoyulması. Bu hadisə yalnız 12-ci yüzyılıya aiddir. 12-ci yüzyıllıqda Azərbaycanın şimal torpaqlarında Eldənizlər dövləti yaranmışdır. 16-cı yüzyıllıqda Azərbaycanda yeni bir dövlət, Səfəvilər dövləti yaransa da, bu dövlətin əsası Azərbaycanın cənub torpaqlarında qoyulmuşdur. B bəndi, Şirvanşahlar dövlətinin asılı alı salınması. Bu, test tapşırığının doğru cavabıdır. 12-ci yüzyıllıqda Şirvanşahlar dövləti Eldənizlər dövləti tərəfindən, 16-cı yüzyıllıqda isə Səfəvilər dövləti tərəfindən asılı alı salınmışdır. C bəndi, ölkə torpaqlarının Səfəvilər tərəfindən vahid dövlət tərkibində birləşdirilməsi. Bu hadisə yalnız 16-cı yüzyıllıya aiddir. D bəndi də yanlış cavabdır. Atabəylər dövləti 16-cı yüzyıllıqda mövcud deyildi. Y bəndi də yanlış cavablar arasındadır. Araz çayından cənubdakı torpaqların Ağqoyunluların hakimiyyəti altında olması 12-ci və 16-cı yüzyıllıqlar tarixinə oxşar cavab deyil. 79 sayılı test tapşırığının doğru cavabı B bəndidir. Tarix 80 sayılı test tapşırığı. Manna'da İranzunun hakimiyyətə gəlməsinin nəticələri. A bəndi bu test tapşırığının doğru cavabıdır. İranzunun hakimiyyətə gəlməsi nəticəsində ölkə öz işğal olunmuş torpaqlarını geri qaytarmış, Manna vilayətləri mərkəzi hakimiyyət tərəfindən birləşdirilmişdir. B bəndi yanlış cavabdır. İranzunun hakimiyyətə gəlməsi nəticəsində qaçqın Mannalılar geri qaytarılsa da, qonşu ərazilərdə yeni dövlətlərin yaranması İranzunun hakimiyyətə gəlməsi ilə heç cür əlaqəli deyildi. C bəndi yanlış cavabdır. İranzunun hakimiyyətə gəlməsi ilə çiçəklənmə dövrünə son qoyulmamış, əksinə Mannada çiçəklənmə dövrü başlamışdır. D bəndi yanlış cavabdır. Azərbaycan ərazisində ilk dövlət Manna olsa da, bu dövlətin əsasını İranzu qoymamışdır. Y bəndi də yanlış cavabdır. Azərbaycanda yeni dövlətin əsasının qoyulması və mədəniyyətin sürətli inkişafı ona görə səhv cavabdır ki, İranzunun hakimiyyətə gəlməsi ilə mədəniyyət inkişaf etsə də, yeni bir dövlətin əsası qoyulmamışdır. 80 sayılı test tapşırığının doğru cavabı A bəndidir. Tarix 81 sayılı test tapşırığı. Uyğunluq pozulmuşdur. A bəndi. Bir müddət Şirvanşahlar dövlətinə birləşdirilmişdir Bərdə şəhəri. Bu cümlədə uyğunluq pozulmamışdır. Şirvanşahlar dövləti bir müddət Bərdə, Qəbələ, Şabran, Dərbənd və s. əraziləri öz tərkibinə birləşdirmişdir. B bəndi. Xilafətə qarşı üsyanların mərkəzində yer alırdı Ərdəbil şəhəri. Bu cümlədə də uyğunluq pozulmamışdır. Çünki Xürrəmlərin
iqamətgahı sayılan Bəz qalası Ərdəbil şəhər ətrafı yaxınlığında idi. C bəndi 13-cü yüzyılın sonlarında Eldənizlərə tabi edilmiş Marağa şəhəri. Burada uyğunluq pozulmuşdur. 81 sayılı test tapşırının doğru cavabı C bəndidir. Çünki 13-cü yüzyılın sonlarında Eldənizlər dövləti artıq mövcud deyildi. Marağa şəhəri də 13-cü yüzyılın ortalarında yaranmış Elxanilər dövlətinə tabi edildi. D bəndi Məşhəd paytaxtı olmuşdur Əfşarlar dövlətinin. Bu cümlədə uyğunluq pozulmamışdır. Y bəndi Nadir xan ilk dəfə şah elan edilmişdi Muğan qurultayında. Bəli, 1736-cı ildə Muğanda keçirilən qurultayda Nadir xan ilk dəfə şah elan edilmişdi. 81 sayılı test tapşıran doğru cavabı C bəndi. Tarix 82 sayılı test tapşıran. Uyğunluğu müəyyən edin. 1. Qarabağ xanlığı. A. Şuşa qalasının xanlığın mərkəzinə çevrilməsi. Bu, Qarabağ xanlığına aiddir. Lakin doğru cavab deyil. Çünki test tapşıranın şərtində Qarabağ xanlığının 19-cu yüzyıllık tarixinə aid olanları müəyyənləşdirmək tələb olunur. B. Bayat qalasının inşa edilməsi. Bu da Qarabağ xanlığının 18-ci yüzyıllık tarixinə aiddir. C. Çar Rusiyasına birləşdirilməsi. Qarabağ xanlığı 1805-ci ildə Kürəkçay müqaviləsi ilə Çar Rusiyasını zorla birləşdirilmişdi. Bu, doğru cavabdır. 2. Gəncə xanlığı A. Cavad xan tərəfindən əsasının qoyulması Bildiyimiz kimi, bütün xanlıqlarımız 19-cu yüzyıllıqda deyil, 18-ci yüzyıllıqda yaranmışdı. Cavad xan da Gəncə xanlığının qurucusu və əsasını qoyan hökmdar deyildi. B bəndi Çar Rusiyası ilə müharibə aparması Gəncə xanlığı Çar Rusiyasının işğalına qarşı sonuna qədər müqavimət göstərmiş, mübarizə aparmış və 1804-cü ildə işğal olunmuşdu. Bu, doğru cavabdır. C. Kürəkçay müqaviləsinin imzalanması Kürəkçay müqaviləsinin Gəncə xanlığı imzalanmışdı. 82 sayılı test tapşırının doğru cavabı Y bəndidir. Tarix 83 sayılı test tapşırı Şəki və Urmiya xanlıqlarının tarixinə aid oxşarca. A bəndi, Gülüstan müqaviləsinə əsasən Rusiyanın tərkibinə keçmələri. Bu, yanlış cavabdır. Gülüstan müqaviləsi 1813-cü ildə Rusiya və Qacarlar dövləti arasında imzalanmışdı. Urmiya şəhəri isə Rusiya tərəfindən 19-cu əsrin 20-ci illərində işğal olunmuşdu. Gülüstan müqaviləsinin şərtlərində belə bir maddə yox idi. B bəndi, Azərbaycan torpaqlarının birləşdirilməsi uğrunda mübarizə aparmaları. Bu, doğru cavabdır. Şəki və Urmiya xanlıqları Azərbaycan torpaqlarını vahid dövlət altında birləşdirməyə çalışırdılar. C bəndi. Azərbaycanın cənub torpaqlarında meydana gəlmələri. Bu, yanlış cavabdır. Şəki xanlığı Azərbaycanın şimal torpaqlarında yaranmışdı. D bəndi. Azərbaycanın şimal torpaqlarında meydana gəlmələri. Bu da yanlış cavabdır. Çünki Urmiya xanlığı Azərbaycanın cənub torpaqlarında meydana gəlmişdi. Y bəndi də yanlış cavabdır. Çünki Türkmənçay müqaviləsinə əsasən Şəki xanlığı Qacarlar dövlətinin tərkibində saxlanılmırdı. 83 sayılı test tapşıran doğru cavabı B bəndidir. Tarix 84 sayılı test tapşırığı 1804-cü ildə Çar Rusiyasının işğal etdiyi xanlığımızı xəritədə müəyyən edin. 1804-cü ildə Çar Rusiyası şiddətli müqavimətdən sonra Gəncə xanlığını işğal etmişdi. Gəncə xanlığının xəritədəki yeri 3 rəqəmlə işarətlənmişdi. 84 sayılı test tapşıran doğru cavabı C bəndidir. Tarix 85 sayılı test tapşırığı. Uyğunluğu müəyyən edin. Azərbaycan hökmdarları. Uzun Həsən. Ağqoyun hökmdarı Uzun Həsən Oğuzların tarixini yazdırmışdı və dövlətin gücləndirmək üçün bir sıra islahatlar keçirmişdi. Uzun Həsənin hakimiyyət dövrünə aiddir A, B. C yanlış cavabdır. Çünki Uzun Həsənin hakimiyyətdə olduğu dövrdə Səfəvilər dövləti mövcud olmamışdı. Şah İsmail A. Azərbaycan dilini dövlət dilinə çevrilmişdi. Bu, Şah İsmailin fəaliyyətlərindən biridir. Doğru cavabdır. B. Osmanlı hökmdarı 2. Mehmedə qarşı mübarizə aparmışdı. Şah İsmail Osmanlı dövlətinə qarşı mübarizə aparmışdı, lakin bu zaman Osmanlı hökmdarı 2. Mehmed deyil, Sultan Səlim idi. C. Çaldıran döyüşündə qalib gəlmişdi. Səfəvi hökmdarı Şah İsmail Çaldıran döyüşündə qalib gələ bilməmişdi. Test tapşırığının doğru cavabı C bəndidir.
Tarih 86 sayılı test tapşırdı. Ovçuluk yaranmıştı. İnsanlar ekincilikle məşğul olmağa başladılar. Göstərilənlər aiddir. Bildiyimiz kimi ovçuluq qədimdaş dövründə yaranmışdır. İnsanların əkincilikdə məşğul olması isə ortadaş dövrünə aiddir. Beləcə, test tapşıran şərtində verilmiş hər iki ifadə daş dövrünün ayrı-ayrı mərhələrinə aiddir. Lakin hər ikisi daş dövrünə aiddir. 86 sayılı test tapşıran doğru cavabı B bəndidir. Tarix 87 sayılı test tapşırıb. Aşağıdakı hadisələrdən hansılarının növrəsini dəyişdirdikdə düzgün xronoloji cavab alınır. Xilafətin Azərbaycan torpaqlarını hakimiyyəti altına alması. Bu, 7-ci əsrə aiddir. Bu proses 7-ci əsrdə başlamışdı. Bakının ilk dəfə paytaxt şəhərə çevrilməsi. Bu, 12-ci əsrin sonlarına aiddir. Naxçıvanın ilk dəfə paytaxt şəhərə çevrilməsi 12-ci əsrin ortalarına aiddir. Şirvanşahların Ağqoyunlarla müttəfiq olmağa başlaması isə 15-ci yüzilliyə aiddir. 2 və 3-cü hadisələrin nömrələrini dəyişdirdikdə bu test tapşırında verilmiş hadisələrin düzgün xronoloji cavabı alınır. 87 sayılı test tapşıran doğru cavabı C bəndidir. Tarix 88 sayılı test tapşırığı. Uyğunluq gözlənilmişdir. A bəndi. Şah İsmailin qurduğu dövlət süqut etdi 1514-cü ildə Çaldıran döyüşünün nəticəsində. Bu yanlış cavabdır. Çünki Şah İsmailin qurduğu dövlət, yəni Səfəvi dövləti, Çaldıran döyüşündə məğlub olsa da süqutu uğramamışdı. B bəndi. 18-ci əsrin ikinci yarısında Azərbaycanın böyük bir hissəsi tabi idi Səfəvilər dövlətinə. Bu yanlış cavabdır. Çünki Səfəvilər dövləti 1736-cı ildə süqutu uğramışdı. Deməli, 18-ci əsrin ikinci yarısında mövcud olmamışdı. C bəndi. Ağqoyunlu dövləti yaranmışdı Azərbaycanın şimal torpaqlarında. Bu, yanlış cavabdır. Ağqoyunlu dövləti Azərbaycanın şimal torpaqlarında yaranmamışdı. D bəndi. 15-ci əsrdə Səfəvilər dövlətini asıl ala salmışdı Şirvanşahlar. D bəndi də yanlış cavabdır. Çünki 15-ci əsrdə Səfəvilər dövləti mövcud deyildi. Ümumiyyətlə, Şirvanşahlar Səfəvilər dövlətini asla ala sala bilməmişdilər. Y bəndi, 15-ci əsrin sonları 16-cı əsrin əvvəlləri ilə Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparırdı Səfəvi hakimləri. Bu, doğru cavabdır. 15-ci əsrin son 16-cı əsrin əvvəllərində Azərbaycanda Ərdəbil hakimləri Səfəvi şeyxləri hakimiyyət uğrunda mübarizə aparmış və bu mübarizə nəticəsində də qalib gəlmişdilər. 88 sayılı test tapşıran doğru cavabı Y bəndidir. Tarix 89 sayılı test tapşırıb. Azərbaycanı vahid dövlət xanında birləşdirməyə çalışan xanlıqlar. Azərbaycan torpaqlarını vahid dövlət altında birləşdirməyə çalışan xanlıqlarımızı sadalayaq. Şəki, Quba, Qarabağ və Urmiya xanlığı. Beləliklə test tapşıran doğru cavabı D bəndidir. Tarix 90 sayılı test tapşırıldı. 19. yüzilliyin birinci önəliyinə aiddir. Test tapşıran doğru cavabı A bəndidir. Qazax və Borçalı 19. yüzilliyin əvvəllərində Çar Rusiyası tərəfindən işğal olunmuşdur. B bəndi yanlış cavabdır, çünki Gürcüstan müqaviləsi 1813-cü ildə, yəni 19. yüzilliyin ikinci önəliyində imzalanmışdır. C bəndi yanlış cavabdır Azərbaycanda vahid dövlətin yaradılması. Çünki 19-cu yüzyılda Azərbaycanda vahid dövlət yaradılmamışdı. D bəndi yanlış cavabdır ona görə ki, Rusiya ilə Qacarlar arasında birinci müharibə 1813-cü ildə, yəni 19-cu əsrin ikinci önlüyündə başa çatmışdı. Y bəndinə nəzər salaq, Rusiya qoşunlarının məğlub edilərək Azərbaycan torpaqlarından bir dəfəlik qovulması. 19-cu yüzyılın birinci önlüyündə Rusiya qoşunları bir neçə dəfə məğlub edilsələrə Azərbaycan torpaqlarından bir dəfəlik qovulmamışdı. 90 sayılı test tapşırıq doğru cavabı A bəndidir. Tarix 91 sayılı test tapşırığı. Məntiqi ardıcıllığı müəyyən edin. 1. Əfşarlar imperiyasının süqutu. 2. Azərbaycanın xanlıqlara parçalanması. A bəndi. İlk müstəqil Azərbaycan xanlığının yaranması. Bu, yanlış cavabdır.
Çünki ilk müstəqil xanlığımız olan Şəki xanlığı Əfşarlar İmperiyasının süqutundan sonra deyil, Əfşarlar İmperiyasının mövcud olduğu dövrdə yaranmışdı. Bəbəni, Səfəvilər dövlətinin süqutu uğraması. Bu da yanlış cavabdır. Çünki Səfəvilər dövləti Əfşarlar İmperiyasının süqutundan əvvəl süqut etmişdi. C bəndi, qonşu dövlətlərin Azərbaycan torpaqlarını işğal etmək üçün hərəkətə keçməsi. Bu, doğru cavabdır. Azərbaycanın xanlıqlara parçalanması, vahid dövlətin olmaması onu asan bir işğal hədəfinə çevirmişdi. Beləliklə, Gürcülər və Rusiya çarlığı Azərbaycan torpaqlarını işğal etmək üçün hərəkətə keçmişdi. D bəndi, Qacarlar dövlətinin şimal xanlıqlarımızı süquta uğratması. Bu, yanlış cavabdır. Y bəndi, Çar Pyotrun Azərbaycan torpaqlarını işğala başlaması. Bu da yanlış cavabdır. Çar Pyotrun Azərbaycan torpaqlarını işğala başlaması Əfşarlar İmperiyasının süqutundan əvvəl idi. 91 sayılı test tapşırığının doğru cavabı C bəndidir. Tarix 92 sayılı test tapşırığı. Test tapşırığının şərtində verilmiş dövrlərdən heç birinə aid olmayan hadisəni müəyyənləşdirmək tələb olunur. A bəndi. Çar Balakənin Çar Rusiyası tərəfindən işğal edilməsi. Bu, 19-cu yüzyılın birinci onilinə aiddir. B bəndi. Çar Rusiyası ilə Qacarlar dövlət arasında sülh müqaviləsinin imzalanması. Bu dövlətlər arasında Gülüstan və Türkmənçay sülh müqavilələri imzalanmışdı. Gülüstan müqaviləsi 19-cu yüzyılın ikinci onilinə, Türkmənçay müqaviləsi isə 19-cu yüzyılın üçüncü onilinə aiddir. C bəndi. Naxçıvan xanlığının Rusiya tərəfindən işğal edilməsi. Naxçıvan xanlığı 1827-ci ildə 19-cu yüzyılın 3-cü onilində Rusiya tərəfindən işğal edilmişdi. D bəndi. Azərbaycan bütün şimal xanlıqlarının Rusiyaya qarşı vahid cəbhədə birləşməsi. Təəssüf ki, bu dövrlərdə Azərbaycanın şimal xanlıqları Rusiyaya qarşı vahid cəbhədə bir bütöv halında birləşməmişdi. Y bəndi, Gəncə şəhərinin bir müddət Rusiya işğalından azad edilməsi. Gəncə şəhəri 1826-cı ildə 2-ci Rusiya Qacarlar müharibəsi başladıqdan sonra bir müddət Rusiya işğalından azad edilmişdi. Beləliklə, verilmiş dövrlərdən heç birinə aid olmayan hadisə Azərbaycanın bütün şimal xanlıqlarının Rusiyaya qarşı vahid cəbhədə birləşməsi ifadəsidir. 92 sayılı test tapşırığının doğru cavabı D bəndidir. Tarix 93 sayılı test tapşırığı. 13-cü yüzyıllıqda Azərbaycanda mədəni və iqtisadi inkişafın səbəbi A bəndi, Uzun Həsənin islahatlar keçirməsi. Bu, yanlış cavabdır. Çünki Uzun Həsənin islahatları 15-ci yüzyıllıqa aiddir. B bəndi, İntibah mədəniyyəti adlanan dövrün başlaması. Bu da yanlış cavabdır. Çünki İntibah mədəniyyəti dövrü 9-12-ci yüzyıllıqlara əhatə etmişdir. C bəndi, Elxanilər dövründə bir sıra tədbirlərin həyata keçirilməsi. Bu, doğru cavabdır. 13-cü yüzyılın ortalarında yaranan Elxanilər dövləti mədəni və iqtisadi inkişaf üçün bir sıra tədbirlərə həyata keçirilmişdir. D bəndi, Marağa rəsədxanasının fəaliyyətə başlaması, Y bəndi, Rəşidiyyə mədrəsəsinin açılması. Hər ikisi yanlış cavablardır. Çünki bu hadisələr test tapşırığının şərtindəki mədəni inkişafa səbəb olsa da, İqtisadi inkişafa birbaşa təsir edə bilməmişdilər. 93 sayılı test tapşırığının doğru cavabı C bəndidir. Tarix 94 sayılı test tapşırığı. 15-ci yüzyılın axırlarında Azərbaycanda ayrı-ayrı feodal hakimlərinin özbaşınalıqlarının nəticəsində A bəndi, sənətkarlığın və ticarətin inkişafı çətinləşirdi. Bu test tapşırığının doğru cavabıdır. Çünki ayrı-ayrı feodal hakimlərinin özbaşınalıqları hər dövlətdə mərkəzi hakimiyyəti zəifədər, sənətkarlığı, ticarəti, iqtisadiyyəti və mədəniyyəti inkişafdan saxlayar. B bəndi, ölkə xarici müdaxilələrin qarşısını rahatlıqla alırdı. Ayrı-ayrı feodal hakimlərinin özbaşınalıqları dövləti zəiflətdiyi üçün xarici müdaxilələrin qarşısını almaq daha da çətinləşirdi. B bəndi yanlış cavabdır. C bəndi, Şirvanşahlar yeganə gücünü dövlətə çevirirdilər. C bəndi də yanlış cavabdır, çünki bu dövrdə Şirvanşahlar da xeyli zəifləmiş vəziyyət edilər. D bəndi, Ağqoyunlu dövləti süqut uğradı. Ağqoyunlu dövləti bildiyimiz kimi 15-ci yüzyılın axırlarında deyil,
16. yüzyılın evvellerinde sübutu uğramıştı. Yevbeldi Azerbaycan xanlıqlara parçalandı. Azerbaycan yalnız 18. əsrdə Əfşarlar İmperiyasının dağılmasından sonra xanlıqlara parçalanmışdı. 94 sayı test tapşıran doğru cavabı A bəndidir. Tarix 95 sayı test tapşırır. Hadisə nəticə əlaqələrinin düzgün verildiyi cavabı müəyyən edin. Bir neçə qəbilə və ya nəslin birləşməsi, tayfaların yaranması. Burada hadisə nəticə əlaqələri doğru verilmişdir. Çünki bir neçə qəbilə və ya nəslin birləşməsi nəticəsində tayfalar yaranır. 2. Babəkin xəlifəyə təslim olması, xəlifənin Babəki sərkərdə təyin etməsi. Burada hadisə və nəticə əlaqələri tamamilə yanlış verilmişdi. Ona görə ki, Babək xəlifəyə təslim olmamış, axıra qədər mübarizə aparmışdı. 3. Şirvanşahlar dövlətinin yaranması, Azərbaycanda dövlətçilik ənənələrinin yenidən dirçəlməsi. Burada hadisə nəticə əlaqələri doğru verilmişdir. Çünki 9-cu yüzillikdə Şirvanşahlar dövlətinin yaranmasıyla Azərbaycanda dövlətçilik ənənələri yenidən dirçəlmişdir. 4. İlk dövlətlərin yaranması, bərabərsizliyin ortaya çıxması. Burada hadisə nəticə əlaqələri doğru verilməmişdir. Çünki dövlətlərin yaranması bərabərsizliyin ortaya çıxmasının nəticəsi idi. 95 sayılı test tapşıran doğru cavabı A bəndidir. Tarix 96 sayılı test tapşırır. Albaniya dövləti Atropatena dövlətindən fərqli olaraq A bəndi Azərbaycanın cənub torpaqlarında yaranmışdır. Bu yanlış cavabdır. Bu eyni zamanda Atropatena dövlətinin Albaniya dövlətindən fərqlidir. Lakin test tapşıranın şərtində Albaniya dövlətinin Atropatena dövlətindən fərqini müəyyənləşdirmək tələb olunur. B bəndi Xəzər xaqanlığı ilə həmsərhədlidir. Bu test tapşıranın doğru cavabıdır. Bildiyimiz kimi Albaniya dövləti Azərbaycanın Arazdan şimaldakı torpaqlarında mövcud idi. Xəzər xaqanlığı isə Albaniyanın şimal qonşusu idi. C bəndi Ərəb xilafətindən vergi toplamışdı. Albaniya dövləti Ərəb xilafətindən vergi toplamamış, tam tərsinə Ərəb xilafətinə vergi vermişdi. Deməli, C bəndi test tapşırığının doğru cavabı deyil. D bəndi, ticarətdə puldan istifadə etmişdi. Bu, hər iki dövlətə aid oxşar cavabdır. Y bəndi, eramızdan əvvəl yaranmışdı. Y bəndi də hər iki dövlətə aid ümumi cəhət olduğu üçün doğru cavab ola bilməz. 96 sayı test tapşırığının doğru cavabı B bəndidir. Tarix 97 sayılı açıq tipli test tapşırığı. Bu test tapşırığında Nizami Gəncəvinin əsərlərində haqqında məlumat verdiyi və ərəblər tərəfindən Qaplar Qapısı adlandırılan şəhərimizin xəritədə yerini müəyyənləşdirmək tələb olunur. Bildiyimiz kimi, ərəblər tərəfindən Qaplar Qapısı adlandırılan yeganə şəhərimiz Dərbəndidir. Bu şəhər haqqında eyni zamanda Nizami Gəncəvi də öz əsərlərində məlumatlar vermişdir. Dərbənd şəhərinin xəritədəki yeri 3 rəqəmlə işarətlənmişdir. 97 sayılı açıq tipli test tapşıranın doğru cavabı 3. Tarix 98 sayılı açıq tipli test tapşırığı. Xronoloji ardıcılığı müəyyəndir. 1. Kürəkçay müqaviləsinin imzalanması. Kürəkçay müqaviləsi 1805-ci ildə imzalanmışdır. 2. İkinci Rusiya-Qacarlar müharibəsinin başlanması. Bu hadisə 1826-cı ilə aiddir. 3. Gülüstan müqaviləsinin imzalanması. Gülüstan müqaviləsi 1813-cü ildə imzalanmışdır. 98 sayılı açıq tipli test tapşıranın doğru cavabı 1, 3, 2. Tarix 99 sayılı açıq tipli test tapşırığı. Bu test tapşıranın şərtində aşağıda verilmiş hadisələrdən 18-ci yüzyılıya aid olanları müəyyənləşdirmək tələb olunur. 1. Əfşarlar İmperiyasının yaranması. Bu hadisə 1736-cı ilə, yəni 18-ci əsrə aiddir. Bu, doğru cavabdır. 2. Səfəvilər dövlətinin süqutu. Səfəvilər dövləti bildiyimiz kimi 1736-cı ildə, yəni 18-ci yüzyılda süqut etmişdir. Bu da doğru cavabdır. 3. Azərbaycan ərazisində xanlıqların yaranması. Azərbaycan ərazisində xanlıqlar Əfşarlar İmperiyasının dağılması nəticəsində 18-ci yüzyılda yaranmışdır. Bu da doğru cavabdır.
Naxçıvan xanlığının ləğv olunması. Bu, 19-cu əsrə aiddir. Naxçıvan xanlığı Rusiya işğalından sonra Çar Rusiyası tərəfindən ləğv olunmuşdur. 4. Yanlış cavabdır. 5. Türkmənçay müqaviləsinin imzalanması. Türkmənçay müqaviləsi 1828-ci ildə, yəni 19-cu yüzillikdə imzalanmışdır. Bu da yanlış cavabdır. 99 sayılı açıq tipli test tapşırığının doğru cavabı 1, 2, 3. Tarix 100 sayılı açıq tipli test tapşırığı. Bu test tapşırığı Venn diagramıdır. İrəvan və Gəncə xanlıqlarını müqayisə etmək tələb olunur. A. 1827-ci ildə Rusiya tərəfindən işğal edilmişdir. Bu, İrəvan xanlığına aiddir. Bildiyimiz kimi, Gəncə xanlığı 1804-cü ildə işğal olunmuşdur. 1. A. B bəndi, Azərbaycanın Arazdan şimaldakı torpaqlarında yaranmışdır. Hər iki xanlıq Azərbaycanın Arazdan şimaldakı torpaqlarında yaranmışdır. Bu, Venn diagramında 3-cüyə aiddir. C bəndi, Rusiyaya qarşı müharibə aparmışdır. Hər iki xanlıq Rusiya işğalına qarşı mübarizə aparmışdır. Bu da Venn diagramında 3-cüyə aiddir. D. 2-ci Rusiya Qacarlar müharibəsindən əvvəl Rusiya tərəfindən işğal edilmişdir. Bu, Gəncə xanlığına aiddir. İrəvan xanlığı 2-ci Rusiya Qacarlar müharibəsindən əvvəl deyil, müharibənin gedişində işğal olunmuşdur. 100 sayılı açıq tipli test tapşıran doğru cavabı 1A, 2D, 3 və C.